Salamlar, orta məktəb şagirdləri üçün təşkil etdiyimiz sürətli kimya kursuna hoş geldiniz. Bu videoda nəzərdən keçirəcəyimiz bölmə kimyəvi rabitə bölməsidir. Qeyd edim ki, kimyəvi rabitə bölməsinə aid 3 müxtəlif video çarx hazırlanmışdır. Bu, həmin video çarx seriyasının ilk videosudur. Bu videoda nəzərdən keçirəcəyimiz alt başlıqlar ionlaşma enerjisi, elektronəhərislik, elektromənfilik, kimyəvi rabitə, kimyəvi rabitənin tipləri, kovalent rabitənin əmələ gəlmə mexanizmləri, sigma, pi və delta rabitələr, ion rabitəsi, duzlarda kovalent və ion rabitələrin sayının təyini, metal rabitəsi və hidrogen rabitəsi alt başlıqlarıdır. İlk öncə vaxt itirmədən ionlaşma enerjisi ilə başlayaq. Tərifə əsasən neytral atomdan bir elektron qoparmaq üçün lazım olan enerji ionlaşma enerjisi deyilir. Bu nə deməkdir? Məsələn, təsəvvür edək ki, bizim litium atomumuz var və həmin litium atomundan bir elektron qoparmağa çalışırıq. Litiumun xarici elektron təbəqəsindəki, yəni ikinci səviyyədəki elektronu, oradakı tək elektronu qoparmaq üçün sərf etməli olduğumuz enerjiyə litium üçün ionlaşma enerjisi deyirik. Lakin burada maraqlı bir şey var ki, qopardığınız hər elektrona görə ionlaşma enerjisinin adı dəyişir. Yəni, birinci, ikinci və üçüncü ionlaşma enerjilərindən danışa bilərik litium atomu üçün. Bu necə baş verir? Deməli, hər bir yeni elektronu qopardıqca sərf etdiyiniz enerji bir öncəkindən kəskin şəkildə fərqlənir. Fikir verin, litium atomu üçün birinci elektronu qoparmağa 5,4 elektron volt, ikincini qoparmaq üçün 75,6, üçüncünü qoparmaq üçün isə 122 elektron volt enerji sərf olunmuşdu. Ona görə də qoparılan elektrona görə ionlaşma enerjisinə birinci, ikinci və üçüncü ionlaşma enerjisi deyə adlar verilir. Burada bir grafik təsvir olunmuşdu. Bu grafik olduqca vacibdir və imkan varsa dövr sistem cədvəllərinizlə birlikdə məni müşahidə etməyinizi xahiş edərdim. Burada biz elementlərin sıra nömrələrinin aşağıda verilib atomic number deyə elementlərin sıra nömrələrinin ionization energy, yəni ionlaşma enerjisindən asılı grafiki təsvir olunmuşdur. Burada fikir verirsinizsə, grafikimiz zigzag şəklindədir. Zigzagın niyə qrafikin zigzag şəklində olmasını aydınlaşdırmağa çalışaq. Fikir verirsinizsə, burada hər bir zigzag aşağıdan dövrün önündəki, yəni dövrün başındakı elementlə, yəni qələm metalla başlayır. Zigzagın lap yuxarısındakı, yəni pikdə yerləşən element isə dövrün sonundakı nəcib qaza uyğun gəlir. Bu birinci dövrdür. Hidrogenlə başlayır, heliumla bitir. İkinci dövrdə litiumla başlayır, neonla bitir. Üçüncü dövrdə natriumla başlayır, argonla bitir və s.v. bu şəkildə davam edir. Burada bizim nəzərə almalı olduğumuz məqam nədən ibarətdir? Fikir verirsinizsə, dövrlər üzrə soldan sağa getdikcə, yəni litiumla neona doğru getdikcə, ionlaşma enerjisinin qiymətində bir artım müşahidə olunur. Fikir verirsinizmi, 500-dən haradasa 2200-lərə falan gəlib çıxıb neon üçün. Eyni şəkildə digər dövrlərdə də bu tendensiya gözlənilir. Yəni natrium argon istiqamətində yenə artır, kalium kripton istiqamətində yenə artır və s. Amma nəcib qazların özləri üçün, yəni helium, neon, argon, kripton, ksenon və radon arıcılığı üçün tam tərsinə, yəni bir azalma mümkündür. Bu niyə belədir? Bu ona görə belədir ki, həmin arıcılıq qrup üzrə yuxarıdan aşağı arıcılığına uyğun gəlir və ionlaşma enerjisinin qiyməti hər bir qrup yerini aşağıya doğru dəyişdikcə azalır. Bu niyə belədir? Çünki nüvə ilə elektron arasındakı məsafə artır və onlar arasındakı cazibə qüvvəsi zəiflədiyi üçün ionlaşma enerjisinin qiyməti də azalır. Davam edərək növbəti slaydımızı nəzərdən keçiririk. Burada elektronəhərislikdən danışırıq. Neytral atoma bir elektron birləşərkən ayrılan enerjiyə elektronəhərislik deyilir. Az öncə biz neytral atomdan elektron qoparmaq üçün atoma enerji təqdim edirdik və həmin enerjinin adına demişdik ionlaşma enerjisi. Burada isə biz atoma elektron təqdim edirik və bunun qarşılığında atom bizə enerji verir və həmin enerjinin adına elektronəhərislik deyirik. Dövr sistem cədvəlini nəzərdən keçirdikdə elektronəhərislik və ionlaşma enerjisinin eyni cür dəyişdiyini görə bilərik. Məsələn, dövrlər üzrə soldan sağa getdikcə, İonlaşma enerjisində olduğu kimi elektrona hərislik də artır. Qruplar üzrə yuxarıdan aşağı gəldikcə, az öncə, yəni ionlaşma enerjisində olduğu kimi elektrona hərisliyin qiymətində də azalma müşahidə olunur. Qeyd edək ki, həm ionlaşma enerjisi, həm də elektrona hərislik atomun radiusundan asılıdır.
Bunu yerleştirmek için aşağıda halogen atomlarını göstermişik ve onların elektronu hərcisi kıymetleri aşağıda verilmiştir. Flordan yoda doğru getdikçe elektrona hərcisi kıymetlerinin -348'den -314'e doğru necə değiştiğini müşahidə edə bilirsiniz. Elektromənfilik. Atomun birləşmələrdə başqa element atomlarından özünə elektron çəkmə xassəsinə elektromənfilik deyilir. Elektromənfilik atomun belə başa düşmək olar ki, gücünü təmsil edən bir xarakteristikadır. Elektromənfiliyi yüksək olan atomlar həqiqətən də birləşmələrdə rabitə elektronlarını özlərinə tərəf sürüşdürürlər və buna görə də elektromənfiliyin tərifində bu öz əksini tapmışdır. Elektromənfilik mütləq və nisbi elektromənfilik olaraq iki alt başlıqda nəzərdən keçirilə bilər. Qeyd edək ki, nisbi elektromənfiliyində müxtəlif tipləri mövcuddur, lakin bu qədər qarışıq izah etmək fikrim yoxdur. Mütləq elektromənfilik nədir? Qisi, bu hərfin adı qisidir yer gəlmişkən, qisi hərfi ilə işarə olunur. Az öncə öyrəndiklərimizi, yəni iyonlaşma enerjisi ilə elektron hərcliyin qiymətlərini toplayıb ikiyə bölməklə təyin olunur. Buna mütləq elektromənfilik deyilir. Mütləq elektromənfiliyin bu yolla alınan qiyməti yetərincə gəlizdir. Yəni, rəqəmlər hesablamalarda istifadə etmək üçün əlverişli deyil. Ona görə də nisbi elektromənfiliyə adlanan bir kəmiyyət qəbul edilmişdir və biz hal-hazırda Pauling tərəfindən verilən nisbi elektromənfilikləri nəzərdən keçiririk. Hal-hazırda bizim orta məktəb kitablarında təsvir olunan və kimyafobiya ilə mübarizə olaraq bizim son hazırladığımız dövr istəyən cədvəlində xanalarda qeyd olunan elektromənfilik məhz Pauling-ə görə verilmiş elektromənfilikdir. Bu barədə araşdırsanız, başqa elektromənfilik formalarının da mövcud olduğunu görə bilərsiniz. Biz işimizə geri qayıdaq və Pauling-ə görə verilmiş elektromənfiliyin necə tapıldığına baxaq. Yuxarıda tapdığımız mütləq elektromənfiliyin qiymətini litiumla müqayisə edirik. Məsələn, hər hansı bir elementin mütləq elektromənfiliyinin qiymətini litiumun mütləq elektromənfiliyinə bölüb bir qiymət alırıq. Buradan aldığımız qiymətə nisbi elektromənfilik deyilir. Adı da buradan gəlir ki, bu hansısa bir nisbətdən tapılıb. Əslində bu yanaşma bizə heç də uzaq deyil. Məsələn, bizim yadınızdadırsa bizim atom kütlə vahidimiz var idi. Həmin videolara qayıdıb baxa bilərsiniz. Orada biz karbon atomunun, daha doğrusu karbon 12 izotopunun kütləsinin 12-də birini özümüzə etalon olaraq qəbul etmişdik və həmin etalona bütün elementlərin atom çəkilərini bölüb nisbi atom kütləsi çıxarırdıq. Bu da nisbi elektromənfilikdir. Yəni demək olar ki, bənzər bir yanaşma üzərində qurulub. Burada tək yadda saxlamalı olduğumuz məqam bütün elementlərin mütləq elektromənfiliklərinin litiumun mütləq elektromənfiliyinə bölünməsidir. Növbəti slaydımızda kimyəvi rabitədən danışırıq. Qeyri-ənənəvi bir təriflə başlamaq istəyirəm. Atomları molekul, kristal və s. əmələ gətirməklə qarşılıqlı təsirinə kimyəvi rabitə deyilir. Bu tərif mənim çox sevdiyim müəlliflərdən birinin kitabında qarşıma çıxdı və bəyənərək bu slaytda sizə təqdim etmək istədim. Kitabla maraqlansanız, rəy bölməsində sizə əlavə məlumat verə bilərəm. Müasir təsəvvürlərə görə, hazırda bizə məlum olan bütün kimyəvi rabitələr elektron təbiətlidir. Bu nə deməkdir? Yəni, rabitənin yaranması bilavasitə elektronların iştirakı ilə baş verir. Belə qəbul edilir ki, atomların nüvələri ilə elektronlar arasında cazibə qüvvələri, nüvələrin arasında itələmə qüvvələri mövcuddur. Və ümumiyyətlə, bunların cəmi olaraq bir atom digər atomun yanında qalır. Burada qeyd etməli olduğum bir şey var ki, bu cür təsvirlər həmişə bizi müəyyən qədər aldadır. Biz elə bilirik ki, məsələn, karbon hidrogenlə bu şəkildə yaxınlaşdı və bir-birinin yanında dayandı. Xeyr, əslində biz real atomları və real molekulları nəzərdən keçirəndə görərik ki, molekul daxilində atomlar dayanmır. Yəni, burada biz iki flastrini bir-birinə yapışdırdıq və onlar o şəkildə qaldı. Xeyr, normal molekulda həmin o yapışdırdığınız flastrinlər, flastrin kürələr bir-birinə yaxınlaşır və uzaqlaşır. Özə çox sürətlə. Və bu, enerjinin qiyməti ilə düz mütənasib olaraq dəyişir. Yəni, siz sistemi qızdırdığınız zaman, sistemə enerji verdiyiniz zaman həmin o titrəyişin intensivliyi də artır və elə bir an gəlib çatır ki, o titrəyiş molekulun
atomunu yitirmesine sebep olur. Yani mesela hidrojen ve karbon arasındaki hemin titreşim miktarı artır ve bir an bu hidrojen bu karbondan kopur, ayrılır ve artık molekül parçalanır. Kısası molekül dahilinde atomlar hareketsiz değildir. Onlar titreşimli reaksi hareket edilir ve bu hareketin intensivliği sistemin aldığı enerjiyle düz mütenasibdir. Rabiteden danışarken molekül dahili ve moleküller arası rabite anlayışlarından istifade etmek faydalıdır. Moleküler kuruluşlu maddeler için bu rabiteleri birbirinden farklandırmak çok rahattır. Lakin gayri moleküler kuruluşlu maddelerde bunu eləyə bilməyəcəksiniz. Onlarla biz növbəti slaytlarda tanış olacaq. Burada gördüyünüz kimi molekül dahili rabiteler adeten daha möhkəm olur. Fikir verirsiniz mi? Adeten onlar kovalent rabiteler olur ve möhkəm olur. Moleküller arası rabiteleri ise biz çox zaman moleküller arası karşılıklı təsir adlandırırıq ve onlar gücünə göre molekül daxili rabitelerden kəskin şekilde fərqlənir. Kimyəvi rabitenin tipleri ile tanış olaq. Hal-hazırda fərqləndirilən 4 müxtəlif tipdə kimyəvi rabitə nəzərdən keçirilir. Kovalent rabitə, ion rabitəsi, metal rabitəsi və hidrogen rabitəsi. Gəlin bunların hər birinin nə olduğunu aydınlaşdıraq. İlk öncə kovalent rabitədən başlayaq. Kovalent rabitə nədir? Atomlar bir-birinə yaxınlaşırlar, xarici elektron təbəqəsindəki elektronları paylaşırlar və dublet və ya oktet qaydasına uyğun olaraq şərikli elektron cütü yaradırlar. Dublet oktet qaydalarını biraz sonra nəzərdən keçirəcək. Və bu yolla yaranan rabitə, yəni bu şəkildə elektron paylanması ilə, elektronun şərikli istifadə olunması ilə yaranan rabitə kovalent rabitədir. Kovalent rabitənin ikinci yaranma yolu da var, donor reseptor, bunun haqqında da danışacaq. Lakin ion rabitələrdə belə deyil. İyon rabitələrdə elektromənfiliyi böyük olan atom, elektromənfiliyi kiçik olan atomun elektronunu demək olar ki, əlindən alır. Və bu şəkildə ionlar formalaşır və burada ionlar bir-birini cəzb edir. Kovalent rabitədə atomlar bir-birini müəyyən bir sahədən, yəni elektronların cütləşdiyi sahədən cəlb edirlərsə, ion rabitədə isə belə deyil. Ona görə də ion rabitədə biz doymuşluqdan danışa bilmirik. Bunda nə olduğunu indi nəzərdən keçirəcəyik. Burada isə bizim tək bilməli olduğumuz şey kovalent və ion rabitənin əsas fərqidir. Necə təyin edəcəyik? Baxın, elementlərin elektromənfiliklərinin qiymətlərini tapmaq asandır. O, çox zaman kitablarda da verilir, dövr sistem cədvəlinin bəzi variantlarında da var. Məsələn, bizim hazırladığımız variantda. Siz həmin dövr sistem cədvəlini götürürsünüz və Pauling'ə görə verilmiş nisbi elektromənfiliyi bir-birindən çıxırsınız. Əgər elementlərin, yəni rabitə əmələ gətirən elementlərin elektromənfilikləri fərqi 1,7-dən böyük gəlirsə, deməli, bu rabitə ion rabitədir. Yox, həmin qiymət 1,7-dən kiçik gəlirsə, o rabitə polar rabitə sayılır. Bizim kitablarda qeyri-polar rabitə üçün 0,5-dən kiçik olma şərti qəbul olunmur. Biz sadəcə eyni atomları bir-birinə birləşdiyi halda rabitənin kovalent, qeyri-polar kovalent rabitə olduğunu qəbul edirik. Ona görə də öyrəndiyimiz adətdən kənara çıxmayaraq bunu da bu şəkildə qəbul etməyinizi istəyirəm. Və burada bizim metal, ion və kovalent rabitənin fərqləndirilməsi var. Burada çox faydalı bir təsvirdir yeri gəlmişkən. Gəlin metal olan tərəfdən başlayaq. Fikir verin, metallar arasında yaranan rabitəyə metal rabitəsi deyilir. Baxın, metal olan hissiyə fikir verin. Yəni, mausda hal-hazırda göstərirəm. Burada siz yalnız metalları görə bilərsiniz. Fikir verin, sezium metaldır, litium metaldır, qalay, stronsium, magnezium, berilium. Bu hissədə yalnız metallar bir-biri ilə rabitə yaradır və buna metal rabitəsi deyilir. Yeri gəlmişkən, metal rabitəsi təkcə eyni metalın kristalında yox, müxtəlif metallardan əmələ gələnlərində də bu cür metal rabitələrinə rast gəlmək mümkündür. Gəlin, indi digər bir köncə, yəni kovalent rabitəyə baxaq. Kovalent rabitədə isə, fikir verin, yalnız qeyri metalları görürük. Qeyri metallar bir-birləri ilə qarşılıqlı təsirdə olduqda kovalent rabitə yaranır. Bu əhatiyə fikir versəniz, flor, oksigen, azot, brom, hamısı qeyri metallardır və bu ara, bu hissə təsəvvür edin ki, qeyri metalların iştirak etdiyi kovalent rabitəni təsvir edir. Yuxarı hissədə isə bizi ion rabitə gözləyir. Yəni, üç bucağın aşağı tərəfindən biri, tərəflərindən biri metal rabitəni, digəri kovalent rabitəni təmsil edirsə, yəni birində metallar, digərində qeyri metallar yerləşirsə, üç bucağın digər tərəfində ion rabitə yaranmalıdır. Niyə? Çünki metallarla qeyri metallar burada görüşəcəklər. Burada təbii ki, elə rabitələr var ki, onlar
orta hisselerde yerleşir. Mesela fikir vereyim, berilyum brom rabitesi. Berilyum brom rabitesi, biz onu iyon rabite kimi de fikir verin. Çubuğun demek olar ki ortasına yakındı. İyon rabite kimi de kabul edebiliriz. Metal rabitesi kimi de, kovalent rabite kimi de. Burada esas mesela bunun hansı tile, yani çubuğun hansı tepesine belə deyək, üçbucağın hansı tepesine daha yakın yerleşmesidir. Bu çok faydalı bir üçbucağdır. Bunun başka variantları da teşrif olunur. Eğer rabitenin tipini müeyyənləşdirmekte probleminiz varsa, onda bu üçbucağlardan götürüp istifadə edə bilirsiniz. Mən bir şey qeyd etmək istəyirəm. Baxın, istəyirəm metal rabitədən iyon rabitəyə doğru bir gedim. Fikir verin, metal-metal qarşılıqlı təsirləri var. Sonra artıq keçirik metal-qeyri-metal qarşılıqlı təsirinə və metal-qeyri-metal qarşılıqlı təsiri kəskinləşir və keçir axırda təmiz iyon rabitəyə. Eyni hal baş verir, bax burada, deməli, metal-qeyri-metal qarşılıqlı təsiri qeyri-metal-qeyri-metal qarşılıqlı təsirinə doğru gedir. Üçbucaq biraz gəlmiş ola bilər, yəni başa düşürəm sizi. Amma videonun bu hissəsini saxlayıb bir balaca üçbucağın içərisi ilə tanış olsanız və videonun davamını da izlədikdən sonra bir də baxsanız, düşünürəm ki, hər şey qaydasında olacaq. Kovalent rabitənin əmələ gəlmə mexanizmlərinə baxmaq istəyirəm. Kovalent rabitənin iki əmələ gəlmə mexanizmi fərqləndirilir. Mübadilə mexanizmi və donor-akseptor mexanizmi. Əvvəla mübadilə mexanizmi ilə başlayaq. Mübadilə mexanizmi nədir? Dedik ki, az önceki slaytda rabitə əmələ gələrkən rabitə elektronlarının ümumiləşməsi baş verir. Burada ümumiləşən elektronların sayı 2 ədəd olarsa, xarici elektron təbəqəsi dublet qaydası ilə tamamlanmış olur. Fikir verin bura. Oksigenin xarici elektron təbəqəsindəki bir elektron, hidrogenin xarici elektron təbəqəsindəki bir elektronla ümumiləşir və hidrogen üçün həmin sahədə 2 elektron mövcud olur. Və hidrogen üçün bu dublet qaydasıdır. Digər hidrogen üçün bu yenə dublet qaydasıdır. Amma oksigenin özü üçün sistem oktet qaydasına tamamlanıb. Niyə? Baxın, oksigenin xarici elektron təbəqəsindəki elektronları saysanız, görərsiniz ki, orada 8 elektron var. Baxın, oktet qaydasında 8 elektron. Təbəqəni tamamlamalıdır, dublet qaydasında isə 2 elektron. Bu atomdan atoma görə değişir. Yəni, əgər atomu xarici elektron təbəqəsində elektron azdırsa, o təbəqəsini dublettə tamamlayır. Təbəqədə elektron çoxdursa, artıq o təbəqəsini oktetə tamamlayır. Dublet 2 elektronlu tamamlanmadı, hidrogen üçün olan tamamlanma. Oktet isə 8 elektronlu tamamlanmadı və bu da oksigen atomuna bizim misalda uyğun gəlir. Bu da yenə bir maraqlı təsvirdir. Yəni, əgər təbəqə oktetə tamamlanıbsa, əlavə elektrona orada yer yoxdur və ona görə də deyirlər ki, oktet qaydasına görə sənə yer yoxdur. Və burada biz donor-akseptor rabitəni nəzərdən keçiririk. Donor-akseptor rabitə nədir ümumiyyətlə? Bəzən elə olur ki, rabitələr yaranandan sonra rabitə əmələ gətirən atomun yenə də elektronu qalır. Və bu elektron cüt halda qalır. Və həmin elektron cütünün yeni rabitə yaratmaq imkanı var. Fikir verin, amoniak molekulu əmələ gələrkən azot 3 elektronunu hidrogenlərlə paylaşmışdı, lakin 2 elektronunu heç kimlə paylaşmayıb. Və həmin o 2 elektronu paylaşmaq üçün hidrogen müsbət protonu gəlir. Nədir hidrogen müsbət protonu? Atomun quruluşunda dedik ki, əgər atom elektron itirirsə, müsbət yüklənir. Və itirdiyi müsbət yüklərin sayına uyğun olaraq başında müsbət işarəsinin ədədi qiymətə əks olunur. Birdirsə əks olunmur. Deməli, bu hidrogen bir elektronunu itirmiş bir hidrogen iyonudur. Burada bunlar arasında bir qarşılıqlı təsir formalaşır və həmin qarşılıqlı təsirə yeni bir mexanizmlə yaranan kovalent rabitə kimi baxılır və bu olur donor-akseptor rabitəsi. Donor-akseptor rabitəsini göstərmək üçün donordan, yəni bizim misalda azotdan, akseptora, yəni hidrogenə doğru çəkilmiş bir ox qoyurlar və bu da donor-akseptor rabitənin işarəsi olur. Burada donor atomumuz, yəni elektron cütünü paylaşan atom azotdur. Akseptor atom, yəni həmin elektron cütündən istifadə edən, yəni ondan yararlanan atom isə hidrogendir. Burada fikir verin, donor və burada da donor. Akseptor, burada da akseptor. Sxemi diqqətlə nəzərdən keçirib görə bilərsiniz. Və burada paylaşılan elektron cütünü də göstəriblər. Bu şəkildə görürsünüz. İndi isə gəlin sigma, pi və delta rabitələrdən danışaq.
Nedir sigma rabite, nedir pi rabite ve delta rabite? Sigma rabite odur ki, atomların mərkəzlərini birləşdirən xəttin üzərində elektron buludlarının örtülməsi hesabına yaranan rabitəyə sigma rabite deyilir. Keçən bölmədə elektron buludu anlayışı ilə tanış olmuşduq və onların S, P, D, F və son dövrlərdə artıq C elektronları da mövcuddur. Bu şəkildə elektron buludlarının mövcud olduğunu bilirdik. Həmin elektron buludları bir-birini örtərkən rabitə yaranır. Yəni, elektronların bizim az öncə göstərdiyimiz dublet və oktet qaydasına görə tamamlanması zamanı elektron buludları da bu şəkildə bir-birinə qovuşur. Yəni, bir-birinin üzərini örtür. Və qeyd olunmalıdır ki, bu örtülmənin sahəsi nə qədər böyüyürsə, rabitənin möhkəmliyi bir o qədər artır. Burada fikir verin, atomların mərkəzini birləşdirən oxu görürsünüz. Örtülmə həmin oxun üzərində baş verirsə, bu sigma rabitədir. Fikir verin, SS orbitalları sigma rabitə yaradır. SP orbitalları sigma rabitə yaradır. PP orbitalları sigma rabitə yarada bilir. Fikir verin, yaradır yox, yarada bilir. Çünki onlar həm də pi rabitə yaradacaqlar. Aşağıda isə biz həmin xəttdən əlavə bir də müstəfi yerləşdiririk. Çünki biz deyirik ki, atomların mərkəzini birləşdirən müstəvinin hər iki tərəfində örtülmə baş verərsə, bu pi rabitəni təmsil edəcək. Fikir verirsiniz bura, pi rabitə hansı orbitallar arasında yarana bilir? Baxın, P orbitallar bir-birini örtəndə pi rabitə yaranır, P və D orbitallar bir-birini örtəndə pi rabitə yaranır. Fikir verin, örtülmənin yarısı müstəfin üzərində, yarısı müstəfin aşağı hissəsində baş verib və D orbitallar bir-birini örtəndə yenə də pi rabitə yarana bilir. Yarana bilir, çünki D orbitallarının özünə məxsus başqa bir örtülmə tipi də var. Buna delta rabitə deyilir. Delta rabitə yaranarkən az öncəki variantdan fərqli olaraq elektron buludları, yəni D orbitalları bir-birinin üzərində dayanır və bu şəkildə örtülmə sahəsi 4 müxtəlif yerdən qovuşma ilə müşahidə olunur və buna da biz delta rabitəsi deyirik. Orta məktəb kitablarında öyrənilmir, sadəcə bu da sizin üçün faydalı ola bilər. Bizə ən çox verilən suallardan biri sigma və pi rabitələrinin sayının tapılmasıdır. Yadda saxlamaq lazımdır ki, iki nöqtədən yalnız bir düz xətt keçirmək olar. Yəni, əgər biz iki atom arasındakı sigma rabitələrinin sayından danışırıqsa, o hər zaman birdir. Çünki mərkəzlərdə örtülmə, yəni mərkəzləri birləşdirən oxun üzərində örtülmə başqa cür ola bilməz. Orada yalnız bir örtülmə mümkündür. Burada fikir verirsinizsə, hidrogen-hidrogen bir rabitə var və həmin rabitə sigma rabitədir. Burada pi rabitə yoxdur. Oksigenlə oksigen arasında iki qat rabitə var. Yenə biri sigmadır, yerdə qalan ikinci rabitə pi-dir. Sigma rabitənin sayı 1, pi rabitənin sayı yenə də 1. Azot-azot arasında üç qat rabitə var. Yenə də birini sigma üçün ayırırsınız, qalan yerdə qalan ikisi pi-dir. Soruşa bilərsiniz ki, atomlar arasında 4 qat rabitə mövcud ola bilərmi? Yəni, əgər biz orada S və P orbitallarının bir-birinin örtməsindən danışırıqsa, fəzə doymuşluğu məsələsinə görə orada o mümkün ola bilməz. Yəni, bunlar üçün, sizin orta məktəbdə öyrəndiyiniz örtülmələr üçün 4 qat rabitə xarakterik deyil. İon rabitəsi. İon rabitəsindən danışarkən, qeyd etməliyik ionların nə olduğunu. Biz dövrü qanunu haqqında danışarkən ionları qeyd etmişdik. Dedik ki, atomlar elektron itirdikdə və ya özlərini əlaqə elektron qəbul etdikdə yüklü hissəciklərə çevrilir və həmin yüklü hissəcikləri ionlar adlandırırıq. İonlar müsbət yüklü və mənfi yüklü olurlar. İonlar bu şəkildə yarandığı zaman onların arasında elektrostatik qarşılıqlı təsir yaranır. Bu nə deməkdir? Yəni, müsbət yüklü ion artıq mənfi yüklü ionu cəlb etməyə başlayır. Və bu zaman onlar arasında yaranan belə rabitənin adına ion rabitəsi deyilir. Fikir verin, reaksiyadan əvvəl natriumun elektron təbəqəsi tam idi, xlorun da elektron təbəqəsi tam idi, yəni yerində idi və reaksiya baş verəndən sonra artıq natriumun xarici elektron təbəqəsi yoxdur, çünki oradakı elektronu itirdi. Xlorda isə xarici elektron təbəqəsindəki boş yer artıq elektronla tamamlanıb. Yəni, digər rabitə tiplərində olduğu kimi burada da yenə oktet və dublet qaydalarına görə tamamlanma mümkündür. Fikir verin, burada bizim tamamlanmamız oktet qaydasına görə tamamlanmadı. Bu şəkildə bu da ion rabitəsi. Bir də ion rabitəsi haqqında qeyd etməli olduğumuz orada fəza doymuşluğunun
olmamasıdır. Yəni ion rabitəsi doymuşluğa malik deyil. Bu ne deməkdir? Məsələn, normalde biz kovalent rabitədən danışarkən deyirik ki, kovalent rabitə məhdud sayda atom arasında yaranır. Əgər delokallaşmış rabitə deyilsə. Çünki elektron buludu harada bir-biriyle görüşürsə, rabitə məhz həmin sahədə yaranır. Fikrim çatır mı? Yəni az önceki videolara, saytlara qayıdıb baxa bilərsiniz bu şəkildə. Amma ion rabitədən danışırıqsa, artıq biz burada doymuşluqdan danışmırıq. Niyə? Çünki ionlar bir-birlərini fəzanın 6 istiqamətində, hətta 8 istiqamətində bir-birlərini cəlb edə bilirlər. Baxın, gəlin bu mərkəzdəki atomdan danışaq, fikir verin bura. Mərkəzdəki ion, atom demək artıq buna, qəfəsin içindədir çünki, burada yuxarıdakı, aşağıdakı, sağındakı, solundakı, önündəki və arxasındakı ilə bir-birini cəlb edir. Yəni orada ion rabitə mövcuddur. Və həmçinin bu künclərdə qalan digər ionlarla da onun arasında müəyyən bir qarşılıqlı təsir yarana bilir. Və ona görə də burada doymuşluqdan söhbət getmir. Yəni bir ion ətrafındakı nə qədər əksüzlü ion varsa onların hamısını cəlb edir və ona görə də ion rabitənin doymuşluğu olmur. İndi isə gəlin duzlarda kovalent və ion rabitələrinin sayının necə təyin olunmasına baxaq. Əvvəlcə ion rabitənin sayının təyin olunmasını nəzərdən keçirək. Biz dedik ki, ion rabitə yaranarkən elementlərin elektromənfiliyi fərqli olmalıdır. 1.7 fərqi var idi yadınızdadırsa, dedik ki, elementlərin elektromənfiliyi fərqi 1.7-dən çoxdursa rabitə iondur. Və bu nəyə uyğun gəlir? Bu adətən metal-qeyri-metal rabitələrinə uyğun gəlir. Yəni, İyon rabitəni tapa bilmək üçün birinci biz içərdəki metalın nə qədər rabitə yarada bilməyinə baxmalıyıq. Çünki həmin metalın yaratdığı rabitələr əksərən iyon rabitələr olur. Fikir verin, burada bir metal var, o da alüminiumdur. Alüminium 3 valentlidir, yəni bu deməkdir ki, alüminium burada 3 müxtəlif rabitə yarada bilir və alüminiumun indeksi olmadığı üçün, yalnız bir alüminium 3 dənə rabitə yaratdığı üçün iyon rabitələrin sayı 3 ədəddir. Aşağı hissədə dəmirə fikir verin. Burada dəmirin valentliyi yenə 3-dür, lakin dəmir atomlarının sayı 2-dir. Hər dəmir 3 ion rabitə yaradacaqsa, 2 dəmir birlikdə 6 ion rabitə yaratmış olur. İndi polyar kovalent rabitələrin sayını tapmaq üçün isə qeyri-metal atomunun yaratdığı rabitələrin sayına baxmaq lazımdır. Fikir verin, burada qeyri-metal atomumuz azotdur. Azotun yarada bildiyi rabitələrin sayına fikir verirsiniz. Azotun valentliyini fikir verirsinizsə, azotun valentliyini həmin azot atomlarının sayına vurursunuz. Yəni burada da az öncə olduğu kimidir. Yəni elementin belə deyək valentliyini onun sayına vurursunuz. Bu 3 çöldəki mütərzənin kənarındakı 3-dür. 4-ü 3-ə vurursunuz, 12 dənə kovalent rabitə burada yarana bilir. Və həmçinin bunlar polyar kovalent rabitələrin sayıdır. Bunu da qeyd eləyək. Burada isə kükürdün valentliyi 6-dır. Mütərzənin çölündə 3 yerləşir və 6-nı 3-ə vurduğumuz zaman burada 18 polar kovalent rabitə yaranmış olur. Bu şəkildə davam edirik. Metal rabitəsi ilə başlayaq. Biz metalın kristal qəfəsinə baxdığımız zaman orada 3 fərqli hissəcik görə bilərik. Neytral metal atomlarını, metal kationlarını, yəni elektronunu itirmiş metal atomlarını, hal-hazırda iondlar onlar və bir də elektronları. Bunların üçü arasında baş verən qarşılıqlı təsir metal rabitəsi adlandırılır. Və bu metal rabitəsi qeyd etmək lazımdır ki, qəfəsdə ani olaraq yaranır və qırılır. Yəni, bizim nəzərdən keçirdiyimiz müddətdə metalın qəfəsində çoxlu miqdarda belə rabitələr yaranır və qırılır. Hal-hazırda sizə təsvir olunan, yəni sizə göstərilən şəkil əslində həmin o anlardan biridir. Yəni təsəvvür edin ki, kimsə yolda gedir və siz şəkil çəkirsiniz. O adamın şəkildə düşən formasını burada görürsünüz. Yəni belə bir şey təsəvvür edin, çünki bu hərəkətdə olan bir sistemdir. Siz hər hansı bir anda şəkil götürürsünüzsə, o həmin sistemin həmin ana uyğun təsviri olur. Metal rabitəsi metallara çox maraqlı xüsusiyyətlər verir. İstəyirsiniz, gəlin onlarla tanış olaq. Baxın, burada görürük, metal rabitəsində nisbi sərbəst elektronlar var. Və bu nisbi sərbəst elektronlar elektron dənizi əmələ gətirir metal ionlar arasında. Bunlara niyə nisbi sərbəst elektron deyirəm? Çünki onlar tam sərbəst deyillər.
Onlar eğer həmin qəfəsdən çöldə olsaydılar, bunlar sərbəst elektron olardılar. Amma qəfəsin içində olduqları üçün və ionlarla müəyyən qarşılıqlı təsirdə olduqları üçün onlar nisbi sərbəst elektronlardır. Yəni tam sərbəst deyillər. Və bu nisbi sərbəst elektronlar metal qəfəsinə çox maraqlı xüsusiyyətlər verir. Məsələn, aşağıda gördüyümüz kimi, siz normalda qeyri-metalın qəfəsinə çəkilsən vurduğunuz zaman, qeyri-metalda həmin o molekullar arasındakı rabitələr zərbənin təsirindən qırılır və qeyri-metal mənşəli bir maddə qırılır, yəni dağılır, kiçik hissələrə bölünür. Misal üçün, belə deyə bilərsiniz ki, misal üçün siz çəkiclə şüşəni vurduğunuz zaman şüşə sınır. Şüşənin əyildiyini görmüşsünüzmü? Yəni şüşə əyilsin, metalda olduğu kimi xeyir, belə bir şey yoxdur. Amma metallarda isə bu şəkildə siz qəfəsə zərbə endirdiyiniz zaman qəfəsdəki ionlar bir-birinin yanında sürüşür və sizin zərbənin təsirindən yeni forma alırlar və ümumiyyətlə sizin metalınız əyilir, formasını dəyişir və amma qırılmır. Bu belədir. Amma bu təbii ki, hər metala aid deyil. İndi biz onu nəzərdən keçirəcəyik. Metal rabitəsi də metalın tipinə görə dəyişə bilir. Yəni, əksəriyyətində bu xüsusiyyət var demək istəyirəm. Bir də burada elektrik keçiriciliyi, yəni metal rabitənin metala verdiyi xüsusiyyətlərdən danışırıq. Elektrik keçiriciliyi bütün metallarda var. Termal keçiricilik, yəni istilik keçiriciliyi bütün metallara xasdır. Metaldan metal dəyişir, yenə deyirik. Deməli, forma verilə bilmək xüsusiyyəti, yəni metalları asanlıqla hansısa bir formaya gətirə bilirsiniz. Bu da bütün metallara aiddir. Və həmçinin tez yola gələnlik, necə başa düşək bunu, yəni nazik simlər şəkilində siz metalı çəkə bilirsiniz. Bu da qeyri-metallarda olmayan, metala məxsus olan xüsusiyyətlərdən biridir. Və bir də həmçinin parlaqlıq var. Parlaqlıq da qeyri-metallara yox, məhz metallara aid olan xüsusiyyətdir. Lakin, biz deyək ki, bəzi qeyri-metallarda parlaqlıq görə bilirik. Parlaqlığın səbəbi nədir? Əgər qəfəsdə nisbi sərbəst elektronlar varsa, bu parlaqlığa səbəb olur. Məsələn, bəzi qeyri-metallar var ki, misal üçün yod və grafit, bu kimi qeyri-metalların strukturunda nisbi sərbəst elektron olduğu üçün onlarda da biz həmin o parlaqlığı müşahidə edə bilirik. Yəni, həmin o metal parlaqlığını. Bu şəkildə metal rabitəsi ilə də tanış olduq. Bir də bunu qeyd etmək lazımdır ki, metalların həmin o kövrəkliyi, elektrik keçiriciliyi və s. qəfəsdə rabitə yaradan elektronların sayına asılı olaraq dəyişir. Misal üçün, alüminium 3-cü qrupda yerləşir, cədvələ baxa bilərsiniz. O, metal rabitəyə sərf edə bilir 3 elektron. Fikir veririkmi? 3 elektron sərf edir rabitəyə və onun yanındakı, yəni yanında deməyək, ondan flora tərəf yerləşən metallar, təbii ki, orada artıq D elementlərlə danışmağa məcbur oluruq, onlar qəfəsə daha çox elektron sərf edir. Və qəfəsə daha çox elektron sərf edən metallarda həm ərimə qaynama temperaturunun yüksəlməsinə şahid oluruq, həm də mexaniki xüsusiyyətlərdə sərtləşməyə səbəb oluruq, şahid oluruq yəni. Burada da biz cədvəli götürüb əlimizin altına sadəcə bir neçə metalın fiziki xassələrini müqayisə edərək bu nəticəyə gələ bilərik. Bunu da tapşırıq olaraq sizə həvalə eləyirəm. Gəlin danışaq hidrogen rabitəsindən. Hidrogen rabitəsi nədir? Hidrogen rabitəsi molekullarda olan azot, fikir verin, oksigen və flor atomlarının, ki flor burada təsvir olunmayıb, həmin atomlara birləşmiş hidrogenlə yaratdığı bir məxsusi qarşılıqlı təsirdir. Deməli, biz hidrogen rabitəsi axtararkən əslində nə axtarırıq? Molekulun birinin içindən azot, oksigen ya da flor axtarırıq. Digər molekulun içindən isə həmin atomlara birləşmiş hidrogen axtarırıq. Tapa biliriksə, bunlar arasında yaranan qarşılıqlı təsirə deyirik hidrogen rabitəsi. Axtardığımız elementlər azot, oksigen və flordur. Bunu heç vaxt yaddan çıxarmayın. Qeyd eləyək bunu. Və bir də flor həmin flordur ki, take all the electrons, yəni bütün elektronları götürün şüarı ilə bütün elementlərin elektronlarını özünə cəlb edir. Yəni yadınızda mı həmin flor? Bax, bizə lazım olan bu həmin o flordur. Və bununla da ilk video çarxı bitirdik. Ümid edirəm ki, hər şey aydın oldu. Təbii ki, qaranlıq qalan məqamlarla bağlı məşğələ qruplarında ətraflı məlumat veriləcək. Videonu izləyin. Aşağıda quizimiz var. Onu da nəzərdən keçirin. Gələn görüşlərə qədər hələlik.